Azərbaycanda koronavirusa qarşı peyvəndləmənin birinci mərhələsi davam edir. Bunun üçün ərazi üzrə poliklinikalar lazımi vədanlıqlarla təmin olunub. Eyni zamanda tibb işçilərinə müvafiq təlimlər keçirilir. Peyvəndləmə könüllü aparılır və öncədən vətəndaşa mümkün fəsaddar barədə məlumat verilir. Bu əsasən yüksək temperatur və müvəqqəti narahatlıqdır. İlkin mərhələdə koronavirus keçirənlər peyvənd olunmur. Bu gündə vaksinasiya prosesi davam edir. Könüllü olaraq tibb işçilərimiz vaksinasiya olunurlar. Vaksinasiya Səhiyyə Nazirliyi və Təbəb tərəfindən təşkil olunmuşdur. Pulsuz və könüllü olaraq həyata keçirilir. İlk növbədə Səhiyyə işçiləri və 65 yaşdan yuxarı şəxslər vaksinasiya olunacaqlar. Peyvənd 2 həftə ara verməklə 2 dozadır. Lutsin immunizasiyası üçün isə 1 ay ara verməklə yenə 2 doza da vurulur. Peyvənd olunan şəxs peyvənd olunduqdan sonra Müxtləx şəkildə ən azı 30 dəqiqə müddətində həkim nəzarətində olunur. Qeyd edək ki, fevralın 1-dən start veriləcək ikinci mərhələdə isə tibbi cəhətdən yüksək risk qrupu, 50 yaş və daha yuxarı ən azı bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərin və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin, bank sektorunun birbaşa əhali ilə təmas olan hissəsi eyni zamanda yüksək riskli şəraitli işlərdə çalışan şəxslərə peyvənd vurulacaq. Azərbaycan ümumilikdə Sinovac şirkətinə 4 milyon doza vaksin sifariş edib. Vaksinlər əvvəlcə Türkiyəyə, orada müəyyən laborator mərhələlərdən keçdikdən sonra Azərbaycanə gətiriləcək. Onda bildirək ki, Sinovac şirkətinin CoronaVac vaksini 91 tam 25% effektivdir.